Milli Məclisin plenar iclaslarında Azərbaycanın 2019-cu il üçün dövlət büdcəsinin müzakirəsi yekunlaşdı. Parlament 2019-cu il üzrə dövlət büdcəsinin gəlirlərini 23 milyard 168 milyon manat, xərclərini 25 milyard 190 milyon manat, büdcə kəsirini 2 milyard 22 milyon manat səviyyəsində təsdiqləyib. 2019-cu il üçün dövlət büdcəsinin gəlirləri üzrə proqnozun 7 milyard 316 milyon manatı Vergilər Nazirliyinin xətti ilə daxil olmaların, 11 milyard 364,3 milyon manatı dövlət neft fondundan transferlərin, 3 milyard 702,6 milyon manatı Dövlət Gömrük Komitəsinin xətti ilə daxil olmaların, 785,6 milyon manatı isə digər gəlirlərin payına düşür. Qeyd edək ki, 2019-cu il dövlət büdcəsinin neft gəlirlərinin hesablamasında orta ixrac qiyməti 60 Amerika Birləşmiş Ştatları dolları nəzərdə tutulub. Milli Məclis gələn ilin ehtiyac meyarı və yaşayış minimumunu yekun 3-cü oxunuşda təsdiqləyib. 2019-cu il üçün ehtiyac meyarının həddi haqqında qanun layihəsinə əsasən ünvanlı dövlət sosial yardımının təyin edilməsi məqsədi ilə gələn il üçün ehtiyac meyarının həddi 143 manat məbləğində müəyyən edilib. Bununla yanaşı, 2019-cu il üçün yaşayış minimumunun ölkə üzrə 180 manat, əmək qabiliyyətli əhali üçün 191 manat, pensiyaçılar üçün 149 manat, uşaqlar üçün 160 manat müəyyən edilməsi nəzərdə tutulub. Parlamentdə seçki məcəlləsinə dəyişiklik layihəsi müzakirəyə çıxarılıb, bununla da Konstitusiya ilə seçki məcəlləsi arasında olan ziddiyyət aradan qaldırılıb. Belə ki, növbədən kənar prezident seçkilərində seçilmiş prezidentin səlahiyyət müddəti oktyabr ayında yox, 7 il əvvəl prezident seçildiyi ayda bitir. Ziddiyyətin aradan qaldırılması məqsədi ilə seçki məcəlləsinə 178.1-ci maddənin yeni redaksiyada verilməsi təklif edilir. Təklifə əsasən, seçki məcəlləsinin 179.2-ci maddəsində müəyyən edilmiş qaydada seçkilərin təyin olunması halları istisna olmaqla, prezidentin seçildiyi səs vermənin keçirildiyi ayın 2-ci həftəsinin çərşənbə gününə prezident seçkiləri təyin olunur. İndiki halda növbəti prezident seçkiləri 9 aprel 2025-ci ildə keçirilməlidir. Milli Məclis Azərbaycandan Cənubi Sudan Respublikasına sülh məlumatlarının göndərilməsinə də razılıq verdi.